Aparıcı Xoşqədə Midayət qızı efirdə işlətdiyi sözlərə görə müğənni Aysel Əlizadəyə təzminat ödəyəcək. Axşam saatı xəbər verir ki, bu barədə Bakı Apellyasiya Məhkəməsi artıq qərar qəbul edib. Hadisə isə belə olub. 2019-cu ildə səni axtarın verilişində qonaq olan Turani Nəcəfov adlı şəxs Aysel Əlizadəni keçmiş əri ilə münasibətdə ittiham edib. Bu zaman Xoşqədə Aysel atası yaşlı kişi ilə pula görə münasibətdə ola bilməz. Buna inanmıram. Onun ailəsini dağıdan şəxs isə sizlərin. Hamınızın tanıdığı çox məşhur bir müğənnidir, əziz tamaşaçılar. Doğuş onun haqqında maraqlanıb. Elə məqamlar ortaya çıxıb ki, hamısını deyəcəm. Yaxşı, bu müğənni niyə sən ailəni dağıdır kimi ifadələr işlədi. Bu sözlərdən sonra Aysel Əlizadə Xoşqədəmə qarşı təzminat davası açıb. Məlumat üçün onu da qeyd edək ki, Xoşqədəm Aysel'ə 3000 manat təzminat ödəyəcək.